Men hemşe fahretmişem. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Hoş gördük sizleri, hörmətli tamaşaçılarımız, televiziya tamaşaçıları, studiyamızın qonaqları və bizim 10 intellektual gəncimiz. Salam Azərbaycan, salam Azərbaycan gəncliyi. Bəli, biz Gənclər və İdman Nazirliyinin təşəbbüsü və birbaşa dəstəyi ilə yaradılmış bu gözəl oyunda sizlərlə yenidən görüşdük və sizləri bugün Azərbaycan Televiziyası, Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti sizləri bugün yüksək səviyyədə tamaşaçılarımıza göstərir və bu gözəl oyunu təbliğ eləyir. Bəli, bu gözəl klipdə Tüncalı xanımın mahnısında da deyildiyi kimi qəlbimdə əbədi kəlmələr, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Bilirsiniz ki, bu bizim ulu öndərimizin, Heydər Əliyevin sözləridir və bu çox gənclərin həyat amalına çevrilib və biz fəxr etməliyik. Torpağımızla, doğrudan da bu mübarək torpağına, bu müqəddəs torpağına həmişə fəxr eləməliyik. Və indi isə oyunumuzun ilkin şərtləri ilə sizləri tanış eləyirik. Deməli, birinci mərhələmiz seçim turudur. Seçim turunda mən Azərbaycanın coğrafiyasına, gözəl rayonlarına aid bir sual verirəm. Sualı səsləndirirəm, sonra vaxt getdi deyirəm. Vaxt getdi, bu hələ sizə işarə deyil. Qarşınızda düymələr var, görürsünüz. Vaxt getdi deyirəm. Sonra studiyada bir zil səs eşidəcəksiniz. Bax bu səs. Bu səs yalnız qurtarandan sonra, qurtaran anda düyməni basmaq olar. O halda düymələr işləyəcək. O halda sizin cəhdiniz uğurlu sayılacaq. Və ondan sonra siz oyunun artıq iştirakçısına çevrilirsiniz. İştirakçıya çevriləndən sonra növbəti mərhələdə siz 9 suala cavab verməlisiniz. Suallar hamısı yalnız Azərbaycana aiddir. Yalnız Azərbaycana. Suallara cavab verən mərhələdə sizin iki köməyiniz olacaq.
Her merhalede size hallar verilecek. Birinci merhalede 50 hal, ikinci merhalede 100 hal, üçüncü merhalede 200 hal. Bu hallar size sonra finala çıkanda lazım olacak. Finala çıkanda ise siz internet kartları kazanacaksınız. Tabii kazandığınız halların mukabilinde. Bu internet kartları da size Rabite ve İnformasiya Teknologiyaları Nazirliği təqdim edir. Onlara da çok sağ olun deyirik. Ve galib ise süper oyunu olabilir bir, olabilir iki, olabilir üç oyuncu çıksın. Galip, bak bu güzel Kür kompüterinin sahibi olacak. Bunu da bize Azerbaycan'da elektron avadanlıkları istehsal eleyen Kür şirketi gönderip, sizler için gönderip, yani bunu siz kazanmalısınız. Ve bizim de arzumuz oldu ki bunu siz mütlak kazanasınız. Böylelikle ben sizleri Azerbaycan televizyasının çok milyonlu tamaşaçılarına təqdim edirəm. Dikkat! Seymur Hüseynov. Rüya Hüseynova. Baba Aliyev. Nermin Aliyeva. Elvar Hüseynov. Natik Fermanlı. Kenan Memmedov. Seyde Abdullayeva. Tural Namazov. Ferahim Hüseyinzade. Ve biz sizinle seçim turuna başlayırız. ...1923 ile kadar bu rayon Abdallar adlandırılmıştır. 1930 ilde ise indiki adıyla inzibati rayon teşkil edilmiştir. Bu adı Türk dillerindeki yalçın ve sıldırım sözüyle elagelendirirler. Dağlarda yaşayan bir kuş növünün adıyla da elagelendirilen bu rayon hansıdır? Vaxt getdi. Vaxt getdi ve Ferahim Hüseyinzade hamıdan cəld tərpəndi. Mənə elə gəlir ki, bu Laçın rayonudur. Ferahim elə gəlir ki, bu Laçın rayonudur. Bundan düzgün cevap yok idi. Tamamilə doğrudur. Ve biz Ferahim'i dəvət edirik. Buyur Ferahim. Buyur. Ve biz Ferahim'e uğurlar arzuluyoruz. Yolumuzsa bura Laçınlandı. Ferahim. Bəli. Buyur, özün hakkında məlumat ver. Mən sözünün adı Ferahim. 55 yaşında məktəbdə 10-cu sinifində təhsil alıram. Boş vaxtlarımda tarix fənninə daha çox maraqlanıram. Mən ki, məlumatlar toplayıram tarix barədə. Hela. Ferahim və mövzu seçimi. Hansı mövzunu seçmək istəyirsən? Buyur. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Ferahimlə oyunumuza başlayırıq. Şah İsmail Xətainin tərəfdarları hansı adla tanınırdı? Cavab vaxt getməsin. Qızılbaşlar. Qızılbaşlar, alqışlar. Tarix və etnografiya mövzusunda növbəti sual. Masaketlərin Əhməni Şahı 2. Kiri məğlub etmiş qadın hökmdarının adı nədir? Cavab verin. Vaxt getməsin. Tomris. Tomris. Tomris Xatun. Tomris Xatun. Tamamilə doğrudur. Üçüncü sual. Alban mənbələrində Dərbənd keçidi hansı adla xatırlanır? Vaxt getdi. Heyecanlanma. Yaxşı oynayırsan. Eğer dəqiq bilirsənsə, saxla vaxtı. Bilmirsənsə, hələ iki köməyim var. Türk dünyasının çok büyük bir sərkərdəsi. Cevap vermek olan Hun kapısı. Hun darvazaları. Tamamıyla doğrudur. Hun darvazaları. Dediğim en büyük Türk serkerdelerinden kimi Attila, tanıyorsan? Attila, Qərbi Hun İmperatoru. Bəli, Hun İmperatoru Attila. Belə, bu tarix ve etnografiya mövzusunda suallarımızı çok süratle geçebildik. Növbəti mövzu seçimi buyur. Coğrafya. Coğrafya. Coğrafya mövzusuyla biz Ferahim'le oyunumuzu devam ettiririk. Kür çayı ile Xəzər dənizi arasında yerleşen düzenlik. Vaxt getdi.
Kömək götürürüm. Kömək götürürük. Kim kömək eləyir? Sənan. Sənan. Sualın cavabı Cənub Şərqi Şirvan. Şirvan bilirdim. Cənub Şərqi Şirvan dedi. Qəbul eləyirsən yoxsa? Qəbul edirəm. Və hər ikinizə alqışlar. Və növbəti sual. Pirqulu qoruğu hansı təbii vilayətdə yerləşir? Təbii vilayətdə. Yəni rayon söhbəti yoxdur da. Vaxt getdi. Pirqulu qoruğu hansı təbii vilayətdə yerləşir? Yəni, dərsliklərdə olan bir cavab. Kömək götürürüm. Kömək götürürük. Kim kömək eləyir? Dostum Tural. Tural. Mənim fikrimcə bu Dağlıq Şirvandır. Qəbul eləyirsən? Variant. Variant yoxdur. Var. Böyük Var. Qafqaz. Təbii vilayət. Diqqət. Coğrafiya mövzusunda sonuncu sualımız. Çayçılıq Lənkəran İqtisadi Coğrafi rayonundan başqa hansı iqtisadi rayonda inkişaf edib? Vaxt, vaxt getməsin. Xeyr. Buyur. Şəki Zaqatala İqtisadi rayonu. Şəki Zaqatala İqtisadi rayonu. Rayonu. Tamamilə doğrudur. Tamamilə doğrudur və üçüncü mövzu. Biz artıq mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Fərahimlə oyunumuzu davam etdiririk. 1901-ci ilin 7 oktyabrında açılmış ilk Rus-Azərbaycan qız məktəbinin müdiri məhz bu ziyalı marifçinin xanımı Hənifə xanım Məlikova olub. Vaxt getməsin. Xeyr, Cəlil Məhəmməd Quzadı, Hənifə. Təəssüf, təəssüf, təəssüf. Bax, niyə vaxt getməsin? Söhbət Həsən bəy Zərdabidən gedirdi. Çox təəssüf, Fərahim. Eyb yoxdur, inşallah gələcək oyunlarda görüşərik. Daha uğurlu oyun nümayiş etdirəsin. Biz sizinlə növbəti seçim turuna başlayırıq. Bu şəhərin adı ilk dəfə 712-ci ildə kəsilmiş metal pul üzərində zərb edilmişdir. Bərdədən sonra Arranın ikinci şəhəri sayılan Pəhləvi dilində xəzinə, dilimizdə isə genişlik sözü ilə əlaqələndirilən şəhərimiz hansıdır? Vaxt getdi. Vaxt getdi və Röya Hüseynova. Mənim fikrimcə bu qəbilə şəhərdir. Təəssüf. Təəssüf, siz digər oyuncularımıza şans verdiniz və siz bu turda artıq iştirak eləmirsiniz. İnşallah növbəti turdan oyunumuza qoşulacaqsınız. Diqqət, mən sualı artıq səsləndirmirəm, sadəcə vaxt getdi deyəcəm. Vaxt getdi. Vaxt getdi və Nərmin Əliyeva. Nərmin xanım, buyurun. Məncə bu Gəncə şəhəridir. Nərmincə bu Gəncə şəhəridir. Dilimizdə genişlik anlamı verir. Gəncə, gen. Yəni genlik mənasında. Tamamilə doğrudur. Və biz Nərmin xanımı dəvət eləyirik. Buyurun, Nərmin xanım. Nərmin xanım artıq intellekt savaşındadır. Yolumuz Gəncədəndir. Gəncəyə, əzəldən gözəl olan Gəncəyə bir də səyahət eləyək, baxaq. Belə, Nərmin xanım, yolumuz Bakıya Gəncədəndir. Deyir ki, Gəncədən gəlirəm, yüküm xurmadır. Gəncənin yolları burma burmadır. Gəncədə bir qız var, adı Turnadır. Günəşə sən çıxma, mən çıxım, deyir. Nə gözəldir. Belə, tamaşaçılarımız indi sənlə tanış olsunlar, buyur. Mən Əliyeva Nərmin, 1994-cü ildə Bakı şəhərində anında olmuşam. Hal-hazırda 8 nömrəli məktəbin 10-cu sinifində təhsil alıram. 8 nömrəli məktəbin 10-cu sinifində.
məktəbdə təhsilində uğurlar və inşallah gələcəkdə də ali məktəblərə daxil olmaq yolunda uğurlar. Alqışlayaq. Alqışlayaq bu gözəl balamızı cəsarətinə görə. Nərmin xanım gələcəkdə müəllim, həkim. Planlaşdırmamışam hələ. Hələ planlaşdırmamışsan, hə? Amma nəsə belə elə həkim görkəmi var idi, ona görə soruşdum. Nərmin xanım, deməli 5 mövzumuz var, bilirsiniz. 9 suala cavab verməlisiniz və 2 köməyiniz olacaq. Tələsmirsiniz. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət ümumi mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə Nərmin xanımla biz oyunumuza başlayırıq. Molla Pənah Vaqif "Hayf ki yoxdur" şeirində hansı çaydan bəhs edir? Kür çayından, o deyir, Kür qırağının əcəb seyrangahı var, yaşılbaş sonası hayf ki yoxdur. Tamamilə doğrudur. Diqqət, sual. Cəlil Məmmədquluzadənin bu qəhrəmanı sərxoş olarkən verdiyi vədlərə görə gülünc vəziyyətlərə düşür. Vaxt getdi. Cəlil Məmmədquluzadənin bu qəhrəmanı sərxoş olarkən verdiyi vədlərə görə gülünc vəziyyətə düşür. Yəni, vəd verir, yerinə yetirə bilmir. Gülünc vəziyyətlərə düşür. Məşhur əsərdir, Nərmin, bu məşhur əsərdir və adamlar bir-birini kimsə yalan deyəndə deyir ki, filan kəs kimi yalancısın. Qurbanəli bəy. Qurbanəli bəy. Bəli, Qurbanəli bəy Nəsalikə söz vermişdi ki, sonra qasıb axıda gizlənmişdi. Tamamilə doğrudur. Belə, bu şəxs bir müddət türk dilindən dərs demiş, sonra öz yerini müəllimi olmuş bir şəxsə vermiş. Ölərkən, məni müəllimimin ayağı altında bastırın deyərək vəsiyyət etmişdir. Söhbət kimdən gedir və kimlərdən gedir? Vaxt getdi. Köməyim var hələ, darıxma, tələsmə. Öncə bu, Mirzə Şəfi Vazihlə Mirzə Fətəli Axundur. Və Nərminin bu ürkək cavabına sürəkli bir alqışlar. Bəli, Mirzə Fətəli Axundovla onun müəllimi, böyük dahi şairimiz Mirzə Şəfi Vazihdən və biraz da, biraz yox, çox talihsiz şairimiz Mirzə Şəfi Vazihdən gedir. Bəli, talihsiz ona görə ki, bilirsiniz də onun şeirlərini Friedrich Bodenstedt buradan aparmışdı, sonra Alman dilinə tərcümə eləyib, öz adına çap eləmişdi. Hətta 12 romans yazılıb Mirzə Şəfinin şeirlərinə. Rubenstein də onların içində daxil olmaqla. Belə, biz dil və ədəbiyyat mövzusunda suallarımızı qutardıq. Mövzunu dəyişməliyik. Buyur. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Nərminlə oyunumuzu davam etdiririk. Yüzdən artıq alimin işlədiyi elm ocağı olmuş elm və müdriklik evi kim tərəfindən yaradılmışdır? Söhbət çox qədim zamanlardan gedir. Vaxt getdi. Nərmin xanım, həmin alim, yüzdən artıq alim çalışırdı burada. Yəni, yüzdən yuxarı alimi kim toplaya bilərdi ətrafına o dövrü üçün? Məncə bu Nəsrəddin Tusi. Necə? Nəsrəddin Tusi. Biz niyə qorxa-qorxa deyirik hər şeyi? O hər şeyi bilir. Hər şeyi bilir, sadəcə həyəcanlıdır. Diqqət, 18-ci əsrin birinci yarısında Qarabağlı Pənahəli xanın bu yerdə ağ daşdan imarət tikdirməsi şəhərin yeni adının yaranmasına səbəb olmuşdur. Biz bu şəhəri hansı ad altında tanıyırıq? Vaxt getdi. Yada salın Qarabağı. Əgər Qarabağ namələri oxumusunuzsa, burada ən böyük ipucu elə Qarabağdır. Qarabağ namələri oxumusunuzsa, bu faktorda qeyd olunub.
Ağdam. Ağdam. Bəli, tamamilə doğrudur. Ağdam. Diqqət. Bütün Avropanı lərziyə salan bu sultan 1402-ci ildə Əmir Teymur tərəfindən məğlub edilmiş və əsir alınmışdı. Sultan Bəyazid. Bu, əlbəttə, Türk dünyasının tarixinə bəzən biraz utanc gətirən faktdır, amma Yıldırım Bəyazid tamamilə doğrudur. Və biz artıq 450 xalımız var, Nərmin xanım, və biz mövzunu dəyişməliyik. Buyur. Coğrafiya. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Nərmin xanımla oyunumuzu davam etdiririk. Respublikamızın sahəcə ən iri qoruğunda nə mühafizə olunur? Vaxt getdi. Nərmin xanım, əgər tərəddüd varsa, artıq sonuncu mərhələdəyik. Söhbət heyvanlardan gedir. Diqqət, indi vaxtımız qutardı, buyurun. Məncə, su quşları. Su quşları, tamamilə doğrudur. Bəli. Diqqət, respublikamızda hansı landşaft tipində qonur torpaqlar geniş yayılmışdır? Vaxt getdi. Cavab bilirdim. Ha, cavabı deyir. Buyurun. Dağ meşə. Dağ meşə və alqışlar. Alqışlar. Nərmin xanım, Nərmin xanım, beləliklə biz sonuncu mərhələnin sonuncu sualındayıq. Diqqətli olun, hələ iki köməyiniz ehtiyatda var və xatırladıram ki, bu köməklər super oyunda lazım olmayacaq. Zəngəzur qapıcıq, talış gömür göy, yan silsilə məntiqi ifadəsini, adını siz tamamlayırsınız. Yan silsilə nə? Vaxt getdi. Zəngəzur qapıcıq, talış gömür göy, bəs yan silsilə. Kömək götürmək istəyərdim. Kömək götürürük. Bu təbii haqqınızdır və düz eləyirsiniz. Kim kömək eləyəcək? Fikrət. Fikrət. Burada dağ silsilələrin ən böyük zirvələri göstərilib və yan silsilənin ən uca zirvəsi Şahdağdır. Cavab da Şahdağdır. Cavab Şahdağ deyirsiniz. Şahdağ deyir. Qəbul edirəm. Qəbul eləyirsiniz. Bir kömək elə ehtiyyat da var. Amma lazım olmadı. Tamamilə doğrudur. Tamamilə doğrudur və təbrik edirəm. Nərmin xanım, təbrik edirik. Artıq finaldasınız. Hələlik ilk finalçımızsınız və uğur arzuluyuruq super finalda. Sizinlə növbəti seçim turuna başlayırıq. ...1938-ci ilə qədər Qaradonlu adlanan rayon indi necə adlanır? Vaxt getdi. Vaxt getdi və Tural Namazov. Bu İmişli rayonudur. Və alqışlar Turala. Və biz Turalı dəvət edirik. İntellekt yarışına buyur Tural. Təbrik edirəm, Tural. Yolumuz İmişlidəndir. Baxaq, görək İmişlidə nə baş verir. Belə, Tural. İmişli ilə tanış olduq. İndi tamaşaçılar sənin haqqında məlumat alsın. Buyur, özünü təqdim elə. Tural Namazov, Azərbaycan Dövlət İqtisad Universitetinin 2-ci kurs tələbəsiyəm, USOT İqtisad Fakültəsi. Çox güzel. Boş vaxtlarımda da futbol oynamaqla və başqa intellektual oyunlarla sərf edirəm. Belə, Tural, çox gözəl. Şərtlərimiz aydındır. 5 mövzumuz var.
9 suala cevap vermelisin. İmişli'den bura Bakı'ya gelene kimi, bu Zəfər Meydanı'na gelene kimi ve 2 kümeyin olacak. Ve tabii mövzu seçimi. Hansı mövzunu? İlk mövzu coğrafya. Coğrafya mövzusuyla biz Tural'la oyunumuza başlayırız. Qarabağ silsiləsinin ən hündür zirvəsi. Vaxt getdi. Qarabağ silsiləsinin ən hündür zirvəsi. Ən hündürə adətə nə deyirlər? İlk köməyimi istifadə etmək istəyirəm. Tamam. Təbii haqqındır. Buyur, kim? Dostum Murad cavab verəcək. Murad. Mən iki variant hazırlamışam. Şaxta ya Dübrar. Məncə Dübrar ola bilər. Amma yenə də əmin deyiləm. Mən daha çox böyük kirsə daha çox da deyir, böyük kirsə üstünlük verirəm. Seçim sənindir. Razılaşıram. Razılaşırsan. Və alqışlar, tamamilə doğrudur. Böyük kirs. Növbəti sualımız. Kür çayının əyrilikləri necə adlanır? Kür çayının əyrilikləri necə adlanır? Vaxt getdi. Bunun cavabı meandır. Meandır. Tamamilə doğru. Türkiyədə Məndərəz çayı var Türkiyədə. Onun da qolları kür kimidir. Ona görə o oradan götürüblər bunları. Görürsən, müşahidə və bilgi burada köməyə gəldi. Diqqət. Vacib bir sualımız gəlir. Ulu Öndər Heydər Əliyevin adını daşıyan zirvə Böyük Qafqazın hansı massivindədir? Vaxt getdi. Təbii, bu suala cavab verməmək biraz utanc gətirə bilər, amma köməyim var. Mən dostumun köməyinə istifadə edirəm. Dostun köməyi. Kim kömək eləyir? Mən Vüqar kömək eləyəcək. Vüqar. Bir variantım var, Qızılqaya Bəkə Massivi var. Deyir, bir variantım var. Qızılqaya deyir. Öz variantın var, yoxsa? Öz variantım yoxdur, onun cürə də məcbur razılaşmalıyam. Məcburən, bunu məcburən yox, oxuyuban, müşahidə edibən bilmək lazımdır. Ulu Öndər adı, bəli, Qızılqaya massivi, tamamilə doğrudur. Qızılqaya massivi. Biz artıq növbəti mövzuya keçməliyik. İkinci mövzu, tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Turalla oyunumuzu davam etdiririk. İranzu hansı qədim Azərbaycan dövlətinin hökmdarı olub? Vaxt getdi. Vaxt saxlayır. Getməsin. Bu Manna dövləti. Manna dövləti. Tamamilə doğrudur. Belə. Diqqət. 14-cü yüzilliyin əvvəllərində Təbrizin şimal şərqində yerləşən universitet şəhərciyi necə adlanırdı? Universitet şəhərciyi. 14-cü yüzillik vaxt getdi. Rəşidiyyə. O bilirmiş, yalandan fikirləşirmiş, bilirmiş. Tamamilə doğrudur. Və üçüncü sualımız. Hökümdar Cavanşirin ölümünə Mərsiyə həsr etmiş Alban şairinin adı nədir? Vaxt getdi. İpucu verebilirim. Dəvdək ola bilər. Dəvdək ola bilər. Yoxsa dəvdək deyirəm. Dəvdək deyirsən. Alqışlar, dəvdək. Tamamilə doğrudur. Və biz
Tarix və etnografiya mövzusu ilə xudafizləşirik. Yeni mövzu buyur. Ümumi mövzunu seçirik. Ümumi mövzu. Biz Turalla ümumi mövzu ilə oyunumuzu davam etdiririk. Azərbaycanın sülh məramlı taboru ilk dəfə 1999-cu ilin sentyabrında harda beynəlxalq sülh yaratma missiyasını yerinə yetirmişdir. 1999-cu il. Vaxt getdi. Yəni yada salırsan 99-cu ildə ən qaynar nöqtələr dünyada harda idi? Yəni bu sülh məramlı tabor deyəndə indi o qoşun bölmələrinə deyirlər belə. Məncə Kosova'dır. Kosova, tamamilə doğrudur. Diqqət, Molla Nəsrəddin jurnalında cəhalətə, nadanlığa qarşı öz rəsimləri ilə mübarizə aparan görkəmli Azərbaycan rəssamı Əzim Əzimzadə hansı janrda çəkirdi? Vaxt getdi. Bu, mənə elə gəlir ki, ümumiyyətlə, Molla Nəsrəddin jurnalını ümumiyyətlə görmüsən ömründə? Bəli, karikaturalarla baxmısan? Bol olan bir jurnaldır. Cavab? Musiqi gedəndə nəsə dedin, işlə bilmədim. Deyirəm ki, həmin jurnal karikaturalarla bol olan bir jurnaldır. Hı-hı. Onun görə cavabını deyirəm ki, karikatura. Karikatura və alqışlar. Çox gözəl və Tural, aslan adıyıq. Super finalın bir addımlığındasan. Azərbaycan Respublikasının Türkiyədəki səfirliyi Ankara'nın hansı küçəsində yerləşir? Vaxt getdi. Heç bir köməyimiz yoxdur artıq. Məncə cavab verim Bakı küçəsi. Bakı küçəsi tamamilə doğrudur. Tamamilə doğrudur və Tural, təbriklər. Artıq finaldasan və finalda daha uğurlu oyun arzulayırıq. Daha böyük uğurlar inşallah finalda. Və sizinlə növbəti seçim turuna başlayırıq. XX əsrin əvvəllərində Qori seminariyasının Azərbaycan bölməsi hansı rayona köçürülmüşdür? Vaxt getdi. Rəya Hüseynova. Fikrimcə bu Qazaxdır. 1918-ci ildə Firdun bəy köçərli. Bütün bunları deyəndən sonra mənim ixtiyarım nədir? Deyəm ki, düz demirsən. Tamamilə doğrudur. Biz Röya xanımı intellekt meydanına dəvət edirik. Buyurun, Röya xanım. Və Röya xanıma bu intellekt savaşında uğurlar arzuluyuruq. Yolumuz gözəl şairlər, hətta idmançılar vətəni Qazaxdandır. Qazaxdan Bakıya gələcəyik, baxaq. Qazaxla tanış olduq. Sizin haqqınızda biraz məlumat alaq. Hüseynova Röya, Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin 1-ci kurs tələbəsi. Aha. Boş məşğuliyyətimdə saz çalıram. Bəli, Röya xanım deməli, həm incəsənətlə, həm gündəlik həyatımızla jurnalist. Bu da gözəl bir peşədir. Röya xanım, görürsünüz də, mən xüsusi diqqətimi yönəltmək istəyirəm bu cavan oğlana Natiqə. Nə az, nə çox, Gəncədən, əvvəldə qeyd elədiyim ki, məhz Gəncədən gəlib bizim boyuna, bu da çox xoşdur. Yəqin ki, intellektinə güvənir və hiss olunur, daxilən doludur. Sadəcə, vaxtında düyməni
heç kim qabaqlaya bilmir hələlik. Alqışlayaq onun. Və valideynləri ilə buradadır, yaxınları ilə buradadır. Və Röya xanım, şərtlərimizi bilirsiniz. 5 mövzu, 9 sual və 2 kömək. Təbii ki, inşallah super final. Buyurun mövzu seçimi. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Röya xanımla oyunumuza başlayırıq. Xortdanın Cəhənnəm Məktubları povestinin müəllifi bu Azərbaycan yazıcısıdır. Vaxt getdi. Bu povestin motivləri əsasında çox gözəl bir film çəkilib. El arasında filmin öz rəsmi adı Evlənmək istəyirəm. Əbdürrəhim bəy Haqverdiyev. Alqışlar. Tamamilə doğrudur. Bir vaxtlar Mirzə Fətəli Axundov bu hadisəni bir gül ilə bahar olmaz sözləri ilə qarşılamışdı. Bu hadisəni bir gül ilə bahar olmaz demişdi Mirzə Fətəli Axundov. Bu nə işarə idi? Bunu artıq siz, heç kim də bilməsə siz bilməlisiniz. Vaxt getdi. O hadisə sonradan Azərbaycan üçün çox böyük bir tarixə çevrildi. Tarixi hadisəyə. Siz bunu mütləq bilməlisiniz. Kömək istəyərdim. Kömək istəyirsiniz. Kim kömək eləyir? Əli. Əli. Səhv eləmirəmsə, bu Əkinçi qəzetinin çıxmasını deyirdi. Əlinin fikrincə bu Əkinçi qəzetinin çıxması ilə bağlıdır. Razılaşıram. Siz razılaşırsınız. Bə çox gözəl, tamamilə doğrudur. Belə, qiraət sözünün tələffüzü zamanı hansı dəyişiklik baş verir? Vaxt getdi. Onlar cavablandırım. Bəli. Cavablandırım onlar. Bəli, vaxt saxlayaq, buyur. Bizdə belə bir qayda var ki, uzanan saat olduqda, onda səs tərkibində dəyişiklik baş vermir. Baş. Alqışlar, tamamilə doğru. Tamamilə doğrudur. Və artıq biz yeni mövzu seçməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Röya xanımın oyunumuzu davam etdiririk. 12-13-cü əsrlərə aid bu memarlıq abidəsinin Elxani hökmdarı Hülaki xanın həyat yoldaşı Quti xatunun şərəfinə tikildiyi güman olunur. Bu, hansı abidədir? Vaxt getdi. Elxani hökmdarı Hülaki. Və bu abidə bizim məşhur Axırıncı Aşrım filmində bu ərazi kimi adı çəkilir. Köməkdən istifadə edin. Məsləhət görəm. Köməkdən istifadə edirəm. Həsən cavab versin. Həsən cavab versin. Mənim fikrimcə Qarabağlar türbəsi. Həsənin fikrincə Qarabağlar türbəsi. Razılaşıram. Razılaşırsınız və onda hər ikinizə alqışlar. Qarabağlar. Diqqət. Qarlı zirvələrinə görə poeziyada Şimali Şotlandiyanı, eləcə də qədim dövrdə Şərqi Qafqazda yerləşən dövləti belə adlandırırdılar. Vaxt getdi. Qədim dövrdə Şərqi Qafqazda yerləşən, yəni Şərqi Qafqazda yerləşən dövləti belə adlandırırdılar. Albaniya. Doğrudur, Albaniya. Diqqət. Bu hökmdar Təbrizi ağ qoyunluların əlindən almış, paytaxtı isə Naxçıvandan Həmədana köçürmüşdür. Müdrik siyasəti nəticəsində Abbasi xəlifələrə daxili işlərinə qarışmağa imkan verməyən Atəbəylər, Eldənizlər hökmdarı kimdir? Vaxt getdi. Cavablandırım. Cavab verirsiniz? Məhəmməd Cahan Pəhləvan. Məhəmməd Cahan Pəhləvan, tamamilə doğrudur. Belə, tarix və etnografiya mövzusunu yekunlaşdırdıq
Və növbəti mövzu seçimi. Mədəniyyət və incəsənət. Mədəniyyət və incəsənət mövzusu ilə biz Röya ilə oyunumuzu davam etdiririk. Ögey ana filmində İsmail dağda hansı bitkinin çiçəklərini yığmağa getmişdi? Cavablandırım. İt burnu. İt burnu. Tamamilə doğrudur. Axıra yaxındır. Daha diqqətli olmalısınız. Kör ərəbin mahnısının sözləri hansı şairə məxsusdur? Vaxt getdi. Azərbaycanın çox böyük dahi şairidir. Çox böyük dahi şairimizdir. Və beləliklə Bəxtiyar Vahabzadə. Təəssüf, təəssüf. Röya xanım, təəssüf. Nə eşq olaydı, nə aşiq. Bu, belə sözləri kim yazıb? Vah! Hüseyin Cavid. Hüseyin Cavid, bak görürsünüz. Təkcə o sözü özünüz deseydiniz, tapacaqdınız. Bak, günah özünüzdə oldu, gördünüz? Eyb yoxdur. Hüseyin Cavidin sözləriydi əlbəttə.
artık sizinle seçim turunu yekunlaştırdık ve sizlerle super finala adımlayırıq. Böylelikle, hörmətli intellektuallar, biz artık sizinle super final mərhələsindeyik. İki oyuncumuz super finaldadır. Nermin Əliyeva ve Tural Namazov finalçılarımız. Sual belədir. Engin səma altında azad, işıqlı həyat, əminamanlıq, bolluq, əbədi sülh, düşmənə qarşı ayıq sayıq və möhkəm müdafiəyə hazır olmaq. Bu ideya öz əksini harda tapır? Vaxt getdi. Vaxt getdi və Nərmin xanım tərəddüdlə özü də bilmədən niyəsə düyməni bastı, amma fikirləşir görəsən mən düz cavab bilirəm ya yox. Məncə bu Koroğlu dastanıdır. Təəssüf. Suala diqqətlə qulaq asın. Əngin səma altında azad, işıqlı həyat, əmin amanlıq, bolluq, əbədi sülh, düşmənə qarşı ayıq sayıq və möhkəm müdafiəyə hazır olmaq. Bu fikirlər, ideyalar öz əksini harda tapır? Bütün bunları harda oxumaq olar? Yəni, oxumaq kitab kimi yox. Harda görmək olar? Tural? Məncə bu, Azərbaycan dövlət himninin sözlərindir. Bu, Azərbaycan dövlət himninin sözlərindədir. Gəlin baxaq ekrana. Baxaq, görək bu nədir? Bu, Azərbaycanın dövlət gerbidir. Beləliklə, bilirsiniz ki, bizdə super finalda iki sual olur. Birinci sualı deyək ki, tapa bilməziniz. Bu sualı da tapmasanız, artıq bu oyunda hətta super finalçılar da qalib olmayacaq. Çalışın, diqqətinizi toplayın. Növbəti sual. Bu iki dahi bəstəkar eyni ildə və eyni gündə anadan olmuşlar. Hər ikisi Azərbaycan musiqisində xarüqələr yaradıblar. Onları dostluq əlaqələrindən başqa həm də iki bacı, Məleykə və Badigül Cəmalla evlənərək qohumluq əlaqəsi də bağlayır. Bu iki dahi bəstəkar kimdir? Vaxt getdi. Vaxt getdi, bu dəfə Tural qabaqladı, görək. Bu, səhv eləməmsə, Üzeyr Hacıbəyevla Müslüm Maqamayevdir. Dedim axı, fikirləşin, dəqiq, ətraflı, digər oyuncuya şans verməyin. Elə isə ekrana baxaq, görək düzdür, yoxsa düz deyil. Bəli, vəzalın alqışları. Biz Turalı dəvət edirik, Zəfər meydanına. Buyur, Tural. Tural, təbrik edirəm və daha böyük uğurlar hər bir oyuncuya arzulayırıq. Və bugün qalibsən, bu gözəl kür kompüteri artıq sənindir və mən Azərbaycanlıyam intellektual oyununun fəxri fərmanı artıq sənindir. Səni təltif eləmək üçün bizim çox böyük bir şəxsiyyət, gözəl yazıcı şairimiz Çingiz müəllim buradadır və biz Çingiz müəllimi böyük məmnuniyyətlə dəvət edirik. Alqışlarınızla Çingiz Ələoğlu! Heç şübhəsiz ki, bu intellektual oyun son dərəcə lazımlı və gərəkli bir oyundur. Hər şeydən əvvəl ona görə ki, müasir gənclərimizin, deyək ki, bilik qazanmaq, hansısa bilgilər əldə eləmək uğrunda çabalarını, belə deyək, özündə əks etdirir və bugünkü cəmiyyət, bugünkü dünya hamıya məlumdur ki, məhz bilik dünyasıdır. Bugünləri o xalq güclüdür ki, onun güclü elmi potensialı var. Bunun, deyək ki, elm uğrunda, yeni biliklər əldə eləmək uğrunda can atan, bu yolda can atan müasir gəncləri var. Biliyin varsa, məlumatın varsa, bütün dünyanın qapıları sənin üçün açıqdır. Sən istədiyin zirvəni fəth eləyə bilərsən.
Tural oğlum, səni təbrik edirəm. Mən arzu edirəm ki, bu sənin gələcək həyatın üçün çox güclü bir impuls olsun, güclü bir tramplin olsun. Səndə özünə qarşı inam hissi artsın və sən inanasan və biləsən ki, lazım olanda sən biliyinlə, insanın ən güclü silahı onun biliyidir. Qalib gəlmək əzmindəsən. Təbrik edirəm səni. Yəqin qalib kimi Turalın da ürək sözləri var. Ürək sözlərin varsa buyur Tural. Mən bütün iştirakçılara və öz həm yaşıdlarıma, təhsil alan hər bir kəsə öz məsləhətlərimi görürəm ki, belə intellektual oyunlarda iştirak eləsinlər və öz intellekt səviyyələrini artırsınlar. Gələcəkdə bu hər kəsə lazım olacaq. Bəli. Gələcəkdə hər kəsə lazım olacaq. Vətəni yaxşı tanımaq üçün, tanıtmaq üçün və fəxrlə mən Azərbaycanlıyam deyə bilmək üçün və bir də Turalı alqışlarla yola salırıq. Sağ ol, Tural. Qoy Azərbaycan gəncliyi həmişə sizlər olduğu kimi, həmişə qalib olsun, həmişə irəlidə olsun, intellektual olsun. Çünki bu vətənin, bu torpağın sizin kimi gənclərə ehtiyacı var. Yaşasın Azərbaycan gəncliyi, yaşasın Azərbaycanın gələcəyi, Azərbaycanın bugünü. Bütün Azərbaycan xalqına eşq olsun və uğurlar olsun Azərbaycan torpağına. Sağ olun.